Selam aleyküm millet. Her vaktiniz hayır olsun. Far Cry 4 Aline Yeti'nin vadisi, yani Qara Adamın vadisində bölüm 3-dəyik. Kaldığımız yerdən oyunumuza devam edək. Bilirəm növbəti birinci, ikinci bölümdə səsim zəhər çıxır, amma mən çox güclü danışıram. Oyunun səsi əlaqədardır. Yenə oyunun səsini azaltmışam. Bilmirəm nə çıxacaq, yəqin ki yaxşı çıxır. Yaxşı çıxmasa yenə azaldacağım axırıncı necə deyim, axırıncı aşamada o səs, onu da azaltsam da oyunun səsi qovuş şey çıxmayacaq. Neysə, missiyamızı davam edək. Burada deyir ki, yat. Yat deyirsə yataqdan, mən nə deyə bilərəm ki bu barədə? Yəni, ağa deyir, sür dəryaya, deməli dəryaya sürməliyik. İftar oyunu var, ikinci gecə. Очистить долину от его присутствия. Идите. Под покровом тьмы вы должны уничтожить станцию. Слышим и повинуемся. Россия мен дулдуна эштрем оларын данышкыларын оларын хабарлары йокту. Yine öz bratuklarına dediler ki, gelin stansiyaya hücum edin. Мы уже рядом со сквернителем, мастер. Оо, да. Отлично. Да начнется ритуал очищения. Действуйте. Окей. Вперед! Убить чужака! Штурмовики, вперед! Да, Ирелгин, яд ульдуду. Üstünde. Yoksa başka şey. Устанавливай заряд. Bir güllə baş nahiyəsindən kifayətdir. Gəlirlər yenə. Okey. Başdan. Allah bu burada bu nə olan şeydir ki? Bunun başından, aha başından vurdum. Başdan. Başımız. Okay. Okay. Gözləyək, səs-küy sağa-sola gəlir. Haradasız canlarım? Головорезы вперед! Önümde gözlüyün ha. Ha, ürəkli olun. Stansiyanı qorumalıyıq bildiniz kimi. Aha. Sen de uğurlar, sana uğurlar. Sana uğurlar.
Yaramıza sağ olun yaramızı ikinci gecede gördüğünüz gibi alam. İt gönderirler üstüme. Tardadır. Şimdi dersini götürüyorum. Gelin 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 ya. Yakın gelin gelin. Ahırıncıydı kaşe. Radyo stansiyonu yine korudu. İkinci gece misya yerine getirildi. Radyo stansiyonu korudu. Bize ne lazım? İlla radyo stansiyonu korumak lazım. Görsüz her taraf meyitti. Hamısının kanını içmişim. Şimdi bize lazımdı bunların hamısının kanın geçecek üstlerinde ne var hamısını götürmeliyik.
Böyle. Qırğın oldu gecə. İndi bir dənə misiyə gedək keçək. Bu misiyə xəritədə olan misiyalardandır. O misiyalardan biz keçməliyik ki, bizim bu radio stansiyanın sərhədləri yoxdur, çəpərləri, necə deyə zaborları. Okey, heç bir olmadı. Hə. Radio stansiyanın çəpərlərinin qorumaları artıraq da elə belə bir şey. Orası pul lazımdır ki, bəzi şeyləri almaq üçün. Okey. İstərində nə varsa. İstərində nə varsa götürək. Meyitlərin üstündən qarğalar çıxır, leş yeməyə gəliblər təbii ki. Lazım düzmətləri götürürük biz bunların üstlərindən. Okey. Buralardakı ak baba dillərdə ona leş yeyən quşlar. Leş yeyən quşlar. Leşimi ye. Sonra kim var? Kendi üstünden götürmüşüz. Okey, burada ne var? Okey, kaçınç. Bunun üstünü temizleyek. Atriyadı bölüyü dağıtdıq yani. Bölüyü dağıtdıq, kişi-kişi elə üstümüzə gəlirdilər ki, elə bir bazara bilməyəcəyik, daha demirlər ki, orada idmançılar var, ağıllı kələlər var. Nədir siz baxdaraq? İstərin axtarmağımız şərtdir, özümün bizə. Buradan, buradan. Nasıl bunu olan bundan bilmiyorum. Okey. Bu ne kadar meyit var? Kurtarmadı bu meyit. Ay ay ay. Böyle burada hiç kalmıyor. Burada parıltılı bir şey görmüştük. Burada parıltılı bir şey görmüştük. Aha bunu görmüştük. Parıltılı. Qırağdan parıldayırsa, yəni bildirir ki, yəni məni axtarmamsan, yoxlamamsan, üstümdə nəsə var. Pul ola bilər. Ya predmet ola bilər, əşya ola bilər, hansı lazımdır əşya ola bilər. Belə bir şey. Sataq ki pulumuz olsun konkret. Satdıq hamısı. Heyvan dərləri qalıb, onlar lazım ola bilər hələ ki. Hələ heç açılmadı. Hələ heç açılmadı. Buradan da heç açılmadı. 3 dənə alaq. Başqalarına bir yoxdur. Okey. İndi burada bir yer var. Xəritədə. Xəritədə yer var. Xəritədə. Bir dəqiqə. Aha. Kod verək. Kodunu almışdım. Videoya pauza vermişdim. Demək biz hara gedirik?
Gedək bu qabağımıza. Oradakı yükü gedək gətirək. Oradakı yükü gətirək. Okay. Gedək oradakı yükü gətirək. Bilmirəm, yükdür, müktür, nədir. Gedək o misiyaya gedək yerinə yetirək ki, qala divarları özümü qala deyirəm də yəni. Yəni radiostansiyanın sərhədləri, səfərləri şey olsun, nədir? Güclənsin. Okey. Okey, nəsə hazırlamaq olar deyilir. Şurada bir manki. Okey. 50 mindir. Tınlamaş 184 metr getdik 184 metr göstərdi və biz də gedə irəliyə Navki 20 artıraq, navki. Yəni can bizə nə lazımdır? Can lazımdır. Canı çoxaldaq ki, ölürük deyirlər. Burada da 4 dənədir, pis yox. Canı çoxaltdıq. Oy oy. Hayda geldiler. Ala da ala ala ala. Qəşək. Oy. Sakit yaxınlaşmaq istədim, amma alınmadı. Gəbi yox. Bir də görək nə var buralarda. Okey. İrəliləyək. Okay. Okay, aha. Transportu götürməliyik, bu maşını götürməliyik. Getməliyik. Aparmalıyıq bizim stansiyaya. Yavaş.
Alımıza geldiler. Gittik, gittik. Okey, geçenek. Götürdük. Başka harda var? Başka. Burada gidelim. Burada gidelim götürelim. 521 metre. Ha, öldüm. Öf, neyse çıkabilmedik. Kaldı. Geçim yoktu. Ayakla gedirik, transporttan gitmedik. Gerek transporttan gederdik. 200 metr. 200 metrimiz kaldı. Okey. Lazım değil, az kalır. Aha, çatırıq. Tərpəni şey gördüm elə bir, yox küləy idi onun tərpəni. Transport hara gedir, məzələrsən. Transport gəldi bura. Transport gəldi bura. Transport. Gözəli öldürüş idi. Maşını götürürük, çərtirik lagerə. Radio stansiyaya. Yəni bizim müvəqqəti yerləşdiyimiz məkan. Okey. Bunu da sağlıqla. Sə, lagerimiz daha da gücləndi. İmidlər
bir şey, ne mina polya, mina polyası emre şeyi yok. Okey. Bunu da geçtik. Sonra harda var? Sonra burada var. En uzakta. Buraya gelmemizde ne var? Navikimiz top. Oy güzel. Canımızı polna eləyək. Okey. Okey, bunu polna elədik. Getdik. 1100 metr. 1100 metr. Səsim biraz da xodnalım gəlin. Bu saxlanı eləyək. Səsim biraz da xodnalım. Aha. What the be? What the be? Yəqin ki səsi yaxşı olar. Bilmirəm necə oldu. Səsin axırıncı xoddur. Yəni bunu da almışam. Odu bəsdi də, bəs çıx yola da. Eh. Öldürdü ya bizi bu dayı bunu belə sürməyi. Konkret də. Subwoofer. Okay. Ohoho, qəşəng. Hamısını vurdum, öldürdüm. Qaç, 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 qaç. Lazım idi sənə. Kişi kişi şey edirdin, hürürdün üstüme. Aha, burada neyimiz var? Burada lazımlı predmetler var. Burada silah var. Aha, bu silaha. Götürdük. O silahı götürürüm ki mən. Təzdən avratın silahımı götürürüm ki, dəyişirəm. Məqsəd o silahın marketdə açılmağıdır. Götürüm ki, açılsın. Üz qata bilmirəm. Paltar düzəldə bilərik. Düzəltdik də. Varsa. Mildəvət varsa. Okey. Resul de ne ora bura girirsen. Hı. Qabağı haradan vurduq. Axtaraq üstün.
Ses geliyor. Ah, simka var orada. Okey. Simkanı götürmeliyim. Gittik. Birinci kuruş takıldı. Tullanacağım he orada. Ne olur olsun. Hiç kimse tutamaz beni abi. Okey. İlerledik. Ara girdim. Aha. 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 Gelirim. Gelirim. Ruhumun apardığı yerlere ben gelirim. Biraz kalıp. Ben harbi ya. Onu birinci buraya geç. Düz yediren görürsün. Bu aradan gireceğim ora. Aradan, aha buradan. Niye girebilsem? Oo, her yandan vururlar. Baş gitti. Bu oyun niye böyle oldu ya? Hem zalim değdi birbirine. Okey. Ala da ala, sen ne istedin ala. Ala. Uff, kırılın.
Konkret kırığı. Kırığı. Konkret abi. Atıldan öldüm ha kişiyi. Vay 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 vay. Ay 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 ay. Okey. Bronzlet, bronzlet satmamız oldu. Okey. Ezlezir, bu bölümü burada sonlandırırım. Çok oynadım. Çünkü neyse gigabyte. Yaklaşık gigabyte'lardan çoğalır. Upload bulan da gec upload olur. Ona göre de bu bölümü burada sonlandırırım. Özünüzü yaxşı baxın. Növbəti bölümü görüşənə dək Allah'a emanet olun.